İlham Əliyevin yeni davranışlarını bilirsiniz. İşdən çıxartdığı məmurları qəbul edib hal-əhval tutur, bəzilərini təzə aşağı vəzifələrə göndərir, xidmətlərini yada salıb təşəkkür edir. Köməkçisi Əli Həsənovla bağlı bu baş vermədi. Həsənov baxmayaraq ki, prezident aparatında işləyə-işləyə ürəyinin yağını yandırıb, onun dediyinə görə 2 dəfə ürəyindən əməliyyat olub, 1 dəfə də infarkt. Əliyev onu belə bir rituala cəlb etməyə layiq saymadı. Heç iş də vermədi. Niyə? Gəlin yaxın keçmişə ekskurs edib İlham Əliyevin bir çıxışını xatırlayaq. O, həmin çıxışda ürək ağrısı ilə fəryad etdi ki, bəzi məmurlar apardığı islahatları gözdən salmaq üçün başqa məmurları qaralayacaq media təbliğat aparır, mətbuata dezinformasiyalar ötürür. İndi isə sizə də sirri olmayan bir faktı xatırlayaq. Ölkədə azad, hökumətin iradəsindən kənar media nəşr qalıbmı? Xeyr. Bütün qəzetlər, televiziyalar, radiolar, saytların mütləq əksəriyyəti Əli Həsənovun kurasiyasında idi və onun tərəfindən yemlənirdi. Aha, demək düz tapdınız. Dünən baş verənləri və İlham Əliyevin o çıxışını tutuşduranda aydın olur ki, Əliyev elə bu Həsənaza söz atırmış. Yəni, Əli Həsənov öz məmur həmkarlarını qaralamaq üçün mətbuata əlinin altında saxladığı trollara, qeytiçilərə, jurnalistlərə dezinformasiyalar ötürülmüş. İndi də payını aldı. Gözlənilir ki, media qeyti troll siyasətində yol verdiyi biabırçılığa və böyük korrupsiyaya görə Əli Həsənovu hətta dama da bassınlar. Düzü, mən buna inanmıram. Həsənov Eldar Mahmudovdan elə də zəif adam deyil. Çox şey bilir. Trolları da elə ona bu səbəbdən hələ uzun müddət bağlı qalacaq. Amma onun göz qamaşdıran sərvəti var. Bəli, bütün o sərvətləri kəmal-i ehtiramla alıb nuş etmək olar və yəqin ki, olacaq da.